Qarabağdakı qondarma qurumun necə deyirlər deputatı David Qalstyan erməni mediasına müsahibəsində deyib ki, Azərbaycanın istəyinin həddi hüdudu yoxdur. Bu gün o Laçını istəyir, sabah isə Sevanı, daha doğrusu Göyçəni istəyəcək. Azərbaycan hazırki tələbləri yerinə yetirilən kimi Laçın dəhlizi açıldığı bir vaxtda Bakı ən qısa zamanda yəqin ki yeni tələblər formalaşdıracaq. Qondarma deputata görə bu gün ancaq Ermənistan hakimiyyəti bütün bunlara müqavimət göstərə bilər. Qarabağın müstəqilliyinin tanınması məsələsi Ermənistan parlamentinin gündəliyində olmalıdır. Qondarma deputat qeyd edir ki, ancaq nə yazıq ki, Ermənistan hakimiyyəti Arsaq Respublikası ifadəsini belə işlətməkdən yayınır. Öz müqəddəratını təyin etməkdən isə danışmır. Bugün biz Nikol Paşinyanın hakimiyyətinin acı bəhrələrini dəririk. Qarabağ məsələsi həll olunandan sonra Azərbaycan Ermənistana qarşı yeni-yeni tələblər irəli sürəcək. Əgər Nikol Paşinyan adekvat addım ata bilmirsə, o zaman erməni xalqının xilası məsələsi ilə başqa qüvvələrin məşğul olmasına imkan verilməlidir, deyə David Qasyan sərsəmləyir. O bildirir ki, onlar təkcə Ağdərədə deyil, həm də regionda beynəlxalq monitorik qrupunu qəbul etməyə hazırdırlar. Qasyanın çərənləmələrinə görə, Qarabağ dırnaqarası hökuməti azərbaycanlıları bir tərəfli qaydada hər hansı addım atmasına imkan vermək fikrində deyil. Çünki Ağdərədəki filiz yatağı Qarabağ ərazisində yerləşir və orada monitorinq aparmaq hüququna yalnız Qarabağ dırnaqarası hökuməti iddia edə bilər. Daşnaqçıtın fraksiyasının rəhbəri Artur Mosiyan isə deyib ki, bu qərara Azərbaycanın ətraf mühit fəallarının hər hansı nailiyyətləri və ya uğurları kontekstində baxmaq olmaz. Bu güzəş deyil, bu xoş niyyətin təzahürüdür. Bu, ümumiyyətlə, ekoloji təhlükəsizliyi məsələsində bizim öz mövqeyimizdir. Biz bu məsələni ən yüksək səviyyədə həyata keçirməyə hazırıq, lakin Azərbaycanla yox.